Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Sosial istiqamətdə bir sıra addımlar qanunvericiliklə tənzimlənir. Əmək pensiyaları haqqında qanuna əsasən 2026-cı ildən etibarən əmək pensiyalarının əvvəlki ildə orta aylıq əmək haqqında artım faizini indeksləşdirərək artırılması nəzərdə tutulub. Xəbər verilir ki, bunu açıqlamasında deputat Vüqar Bayramov deyib. Onun sözlərinə görə bu ondan xəbər verir ki, bu il əmək pensiyaları orta hesabla 9,2% indeksləşdirilərək artırılacaq. Artım bütün növ əmək pensiyalarını əhatə edəcək. Belə ki, yaşa görə, əlilliyə görə və ailə başçısını itirməyə görə əmək pensiyası alan vətəndaşlarımızın pensiya məbləğində artımları olacaq. Təxminən 1 milyon 100 mindən artıq vətəndaşımızın pensiya məbləğində artımların olacağı gözlənilir. Eyni zamanda ehtiyac meyarının artırılması nəticəsində ünvanlı sosial yardımın məbləği artacaq. Ünvanlı sosial yardım məbləğində artımların olacağı gözlənilir. Bu, yeni ünvanlı sosial yardım alacaq vətəndaşlarımıza şamil olacaq. Deputat bildirib ki, maaşlardakı artımlar birbaşa sərəncamlarla tənzimlənir. 2025-ci ildə minimum əmək haqqı artırılaraq 400 manata çatdırılması baş verdi. Eyni zamanda bir sıra sektorlarda əmək haqqı artırmaları oldu. Nazirlər Kabineti tərəfindən və əməkdaşlarının uyğunlaşdırılması ilə bağlı əmək haqqlarının artırılması reallaşdı. O baxımdan 2026-cı ildə sosial istiqamətdə baş verən dəyişikliklərlə bağlı izahatlar təqdim olunacaq. Bütövlükdə dövlət büdcəsindən sosial istiqamətdə 17,1 milyard manat vəsaitinin ayrılması nəzərdə tutulub ki, bu da büdcə xərclərinin 41%-dən çoxdur. 2026-cı ildə sosial təminat tədbirləri prioritet olaraq qalmaqdadır.